Salam, mən Magistraturası Təhsil Mərkəzinin məntiq müəllimi Qəmbər Eyvov. Bu gün sizlərlə Telegramda paylaşılan məntiq suallarının izahına baxacaq. Birinci sualımızda qanun uyğunluğu müəyyən edib sual şərhəsinin yerinə düzgün cavabı seçməliyik. Ədədlərə baxırıq. 12, 13, 25, 37, 27, sual şərhəsi və 18. Ədədlər arasında bir qanun uyğunluq görmürük. Yəni həm artma var, həm azalma var. Ümumilikdə artma azalma ardıcıllığına baxsaq belə bir ardıcıllıq görə bilməyəcəyik orada. Ona görə nə edirik? Ədədin rəqəmləri fərqinə baxırıq. Yəni 2 çıxaq 1, 1, 3 çıxaq 1, 2, 5 çıxaq 2, 3, 7 çıxaq 3, 4, 7 çıxaq 2, 5. Deməli, məndə növbəti 6 olmalıdır. Baxırıq B variantına, 9-dan 3 çıxanda 6. Həqiqətən də növbəti ədəd 8-dən 1 çıxanda 7. Deməli, ardıcıllığı düzgün tapmışıq. İkinci sualımızda, qanun uyğunluğu müəyyən edin və sual şərhəsinin yerinə düzgün cavabı seçin. Qeyri-aşkar operatorlar mövzusuna aid olan sualımızda ədədlər arasında bir qanun uyğunsuzluq görürük. Necə? Operator 6 bərabərdir 720 veribdir. Buradakı operatorun heç bir xüsusi mənası yoxdur. Operator bizə deyir ki, birincidə hansı ardıcıllıq varsa, ikincidə, üçüncüdə, dördüncüdə eyni ardıcıllığı yaratmalıyıq. Baxırıq ki, 6-dan 720-ni necə alaraq biz? Ağlımıza iş gəlir ki, 120-yə vurarıq, amma aşağıda baxırıq ki, 120-yə vuranda eyni cavab alınmır. Bir neçə versiyanı yoxluyuruq, sonra təsadüfən ağlımıza faktorial gəlir. Yəni, 6 faktorial bərabərdir nəyə? Bilirik ki, faktorial 6-ya qədər olan hissəni bir-birinə vurmaqdır. Yəni, 1 vuraq, 2 vuraq, 3 vuraq, 4 vuraq, 5 vuraq, 6 bərabərdir 720-yə. Eyni qaydada 0 faktorial bərabərdir 1. 8 faktorial bərabərdir 1 vuraq, 2 vuraq, 3 vuraq, 4 vuraq, 5 vuraq, 6 vuraq, 7 vuraq, 8 vuranda bir-birinə 40320. Deməli, cavabda mənə 4 faktorial lazımdır. 4 faktorial bərabərdir 1 vuraq, 2 vuraq, 3 vuraq, 4-ə. Düzgün cavabımız olacaq 24, yəni D variantı. Üçüncü sualımızda ilbiz 6 metr uzunluğunda olan ağacı 5 dəqiqədə 3 metr qalxır, 2 metr enir. Bu gedişlə ilbiz ağacın ucuna neçə dəqiqəyə çatacaq? Toplamda 5 dəqiqəmiz var. 3 metr qalxır, 2 metr aşağı düşür. Biraz mənasız ilbizdir. Razıyam sizinlə, nəsəbləşməyin. Amma baxsaq, hər bir dəqiqədə deməli 1 metr hərəkət edir. Yəni, yuxarıda qalxa bilər, aşağıda düşə bilər. Gəlin, baxaq. Bir ağac çəkək. Təqrib ağaca oxşuyur, yəni. 5 dəqiqədə 3 metr qalxır, 2 metr düşürsə, 5 dəqiqəlik müddət keçdi. Əslində, ilbizin hərəkəti cəmisi 1 metr oldu. Niyə? Çünki əslində, ilbizin hərəkəti 1 metr oldu. Niyə? Çünki 3 metr qalxır, 2 metr enir. Yəni, 5 dəqiqədə cəmisi 1 metr hərəkət elədi. Növbəti 5 dəqiqəlik müddətə baxsaq, müddətə baxsaq, 5 dəqiqəlik müddətə, yenə 3 metr qalxacaq, çatacaq 4 metrə, 2 metr aşağı inəcək, qalacaq 2 metrdə. Oldu 2 metr. 10 dəqiqəmiz keçibdi, cəmsi 2 metr irəliyibdi. Növbəti 5 dəqiqəlik müddət keçdi. 2 üstünə 3 gəldim. 5 metrə çatdım, dəydim yəni 5 metrə, amma 2 metrdə aşağı düşürəm axı. 2 də geri qayıtdım, qaldım 3-cü metrdə. Burada diqqət eləməli olduğumuz nöqtə növbəti 5 dəqiqəlik müddət deyil. Niyə? Çünki ilbiz zatən 3 metr hərəkət edibdi. Bilirdik ki, 3 dəqiqə 3 metr qalxır, növbəti 2 dəqiqədə də 2 metr aşağı inir. Yəni 1 dəqiqə 1 metr hərəkət edir. Deməli, növbəti 3 dəqiqəlik müddətdə zatən ilbiz 3 metr hərəkət edəcək. 3 üstünə 3 gəldim, 6 metri görür ilbiz. Görür. 2 dəqiqədə gələndə geri qayıdır, düzdür. Amma əsas odur ki, 6 metri gedib görəcək. Bizdən onu istəyir zaten. Ağacın ucuna neçə dəqiqəyə çatacaq? Yəni, ən tez müddətdə neçə dəqiqəyə çatacaq? Düzgün cavabımız olacaq 18. 5 dəqiqə, 5 dəqiqə, 5 dəqiqə, 15 dəqiqə. Üstə gəl buradakı 3 dəqiqə. Cavabımız oldu 18 dəqiqə. Çox heyecanlı. Davam edirik 4-cü sualımızdan. Aşkar operator mövzusuna aid olan test tapşırığımızdır. A operator B bərabərdir 2A üstə gəl B. Mörtəzənin içərisində 2, operator 2A, mörtəzən bağladıq operator, 2 dənə mörtəzə, A üstə gəl 1, mörtəzən bağladıq operator, 5, mörtəzən bağladıq bərabərdir 45-ə. Bizdən 2A, operator 4 bərabərdir sual şərhəsini istəyir. Operator mövzusundan biz bilirik ki, aşkar operatordan. Əgər bilmiriksə, izaha baxa bilərik, YouTube-da səhifəmizdə var.
Operatorun solu sol tərəfə, sağı sağ tərəfə bərabərdir. Yəni bax operatorun bu hissəsi bərabərdir bax bu hissəyə. A bərabərdir 2, B bərabərdir 2 A-ya. Çünki operatorun sağı da sağa bərabərdir. B də bərabərdir 2 A-ya. Gətirib yerinə qoyub hesablayıram. Olur 2 vuraq 2, 4, üstə gələk, B-nin də qiyməti 2 A-ydı. Tapdıq 2 A. Birinci mörtəzənin cavabı oldu 4 üstə gəl 2 A. Buradan qeyd edirəm 4 üstə gələk 2 A-ya. Silirəm. Digər mörtəzəyə keçirik. Operatorun solu operatorun soluna bərabərdir. Yəni A nəyə bərabərdir? A üstə gəl 1-ə. Bəs B nəyə bərabərdir? B də bərabərdir 5-ə. Yerinə qoyub hesablayıram. Olur 2 vurulsun. A-nın yerində artıq A üstə gəl 1 dayanıb. Yəni vurmalıyam A üstə gəl 1-ə. Üstə gəl B-nin qiyməti 5-dir. Hesablayırıq 2A üstə gəl 2 üstə gəl 5. O da bizə verir 2A üstə gəl 7. Sağ tərəf, operatorun sağının bu qiymətini tapdıq. Yenə pozuram. İndi isə ortada operator var. Yəni operatorun solu bu dəfə bax bu qiymət olacaq. 4 üstə gəl 2A. Operatorun sağı isə 2A üstə gəl 7-dir. Yenə aparıb ən yuxarıda yerinə qoyuram. Yəni A bərabərdir nəyə? 4 üstə gələk 2A-ya. Bəs B nəyə bərabərdir? 2A üstə gəl 7-yə. Hesablayıram yenə. 2 vurulsun 4, 8. Üstə gəl 2 vurulsun 2A. Elədir 4A. Plus. B-nin qiymətini də mənə verib zaten. 2A plus 7-yə. Toplayandan sonra 6A üstə gələk 15. Bərabərdir 45 ifadəsini mənə vermişdi. Deməli ifadəni bərabərdir 45-ə yazmalıyam. 6A bərabərdir 30-dursa, A da bərabərdir 5-ə. Bütün bunların cəmindən A-nın 5 olduğunu tapdıq. İndi A-nın 5 qiymətini ən sonda sual işarəsinin yerində yazmalıyam. A-nın 5 qiymətini burada yerinə qoyuram. Yəni 2 vuraq 5 oldu 10. Operator 4 bərabərdir sual. Deməli məndə sondan 10 operator 4 istəyirmiş. Ən birinci də yerinə qoysam 2 vurulsun 10 20 üstə gələk 4 bərabərdir yenə də 24-ə. Düzgün cavabımız oldu Y variantı. Davam edirik 5-ci sualımızda. Kollecdə X ixtisası üzrə təhsil alan gördüm dedim. Kollecdə X 5-ci sualımızda davam edirik. Kollecdə X ixtisası üzrə təhsil alan 3-cü kurs tələbələrinin sayının 1-ci kurs tələbələrinin sayının nisbəti 3 bölünsün 5 kimidir. 1-ci kurs tələbələrinin sayının 2-ci kurs tələbələrinin sayının nisbəti 6 böl 5 kimidir. 3 kursda tələbələrin sayı 100-dən çox deyildir. Sonra da deyir, ümumilikdə 3 kursda neçə tələbə təhsil alır? Gəlin yazaq. 1-ci kurs, 2-ci kurs, bax bu da 3-cü kurs. 3-cü kurs tələbələrinin 1-ci kurs tələbələrinin sayına nisbəti 3 bölünsün 5 kimidir. Yəni 3-cü kurs 3x-sə 1-ci kurslar olacaq 5x. Bilmirəm də nə qədərdir. Ona görə x-dən qeyd edirəm. Sonra deyir, 1-ci kurs tələbələrinin sayının 2-ci kurs tələbələrinin sayına nisbəti, yəni 1 bölünsün 2 bərabərdir 6 bölünsün 5 kimidir. 6 nədir bilmirəm deyə 6 nədir bilmirəm deyə 6x və 5x şəklində yazıram. Bunları da qeyd edirəm. 1-ci kurslar bu dəfə oldu 6x, 2-ci kurslar oldu 5x şəklində. Pozdum buranı. İndi gəlin özümüzdən x-ə bir qiymət verək. Yəni burada 1-ci kursların həm 3-cü kurslarla nisbəti, həm də 2-ci kurslarla nisbəti verilib. Birində 6x-dir, birində 5x-dir. 6x və 5x-ə ortaq bölən nədir? 30. Bölsəm x burada olacaq 5, yəni 6 vuraq x olacaq 30. X 5-dirsə 5 vurulsun 5 oldu 25. Yuxarı hissədə 30-u bölsəm 5x bərabərdir 30 yazsam x olacaq 6. 6-dırsa yenə yuxarıda 30 verdi. 3 dəfə 6 18. İkinci kursların da sayının 25 olduğunu bilirəm. Yəni 25x qədər olduğunu bilirəm və yaxud k qədər olduğunu bilirəm. Çünki hələ dəqiq bilmirəm. 30 birinci kurslarda hər ikisində 30-dur. Üstə gələk 30k yazaq. 30k üstə gələk 25k. Üstə gələk 18k. Bizə deyir ki, cəmisi 100-dən çox deyilsə
Yəni 100-dən çox deyilsə, 100-ə bərabər də ola bilər, kiçik də ola bilər. Kiçik bərabərdir 100-dürsə, baxaq burada toplasaq 55 üstə 13 gəlsək 73k. 73k kiçik bərabərdir 100-dürsə, burada 3-ü də düzəldək. Burada k-nın yalnız bir qiyməti var. O da k1 olmalıdır. K1-dirsə, ümumilikdə 3 kursda cəmi K1-dirsə, niyə 1-dir? 2 ola bilməz deyim orasında. Çünki K2 olsa, 2 dəfə 3, 6, 2 dəfə 7, 14. Toplamda 146 tələb olacaq. Amma bizdən demişdi axı ki, 100-dən kiçik və bərabərdir. Ona görə K heç vaxt 2 ola bilməz. Yalnız 1 olmalıdır. 1-dirsə, cəmisi 3 kursda 73 nəfər təhsil alır. 1-ci kursda tam olaraq 30 nəfər təhsil alır. Elə 2-ci kursda 25 nəfər, 3-cü kursda da 18 nəfər təhsil alır. Ümid edirəm aydın oldu. Bizdən 3 kursun ümumilikdə neçə tələbədən təhsil aldığını, neçə tələbədən ibarət olduğunu soruşur. Cəmisi 73 tələbədir. 6-cı sualımız Dövlət İmtahan Mərkəzinin test kitabında olan sualdır. Baxırıq. 2, 9, 7. Bu arada sual şəkil ədəd əlaqəsinə aid olan sualdır. 2, 6, 9, 7 verib bizə. Burada ümumilikdə cəmi də ola bilər. 2, 7, 9-dan 6-ın da ola bilər. Başqa versiyalar da ola bilər. Yəni, bütün ehtimalları sınamalıyıq. Sınayandan sonra təsadüfən, bax, bu üçünü topladım. 2, 9, 7. Bizə cəmi verdi 18. 18-dən 6-ın necə alaram? Bölərəm 3-ə. Bərabər də 6. Eynisini burada da sınayıram. 7, 2, 6. Cəmi bizə neçə verir? 15. 15-i 3-ə bölsəm, bərabərdir 5 alıram. Bərabərdir 5. Eynisi 1, 2, 6 topladım, 9. 3-ə böldüm, yenə 3 aldım. Deməli, burada da 4, 8, 9. Bizə cəmi verir 21, 3-ə bölsəm, A oldu 7. A-nın qiymətini bildik artıq 7-dir. Baxaq, 8, üstə gələk 3, üstə gələk C. Bölünsün 3 deyildi, bərabərdir 4 olmalıdır da. 3 dəfə 4, 12. 8 üstünə 3 gəlsəm, 11. 11 üstə gəlcə, bərabər də 12-dirsə, C neçədir? 1. Yazdıq burada 1. C-nin də qiymətini tapdıq 1. İndi gələk B-yə. B-ni necə alıbdır? Silirəm. Yəqin ki, bura qədər hər şey aydındır. Baxın, bu hissədən 8 alıbdır. Necə alıb? 2, 9, 6. Bizə cəmi verir. 10, 7, 17-nin rəqəmləri cəmi bərabərdir 8. Biz az öncə C-ni tapmışdıq, axı ki, 1-dir. C 1-dirsə, 3-ünün cəmi 1, 8, 4 bizə verəcək 13, 13-ün rəqəmləri cəmi, yəni 1 üstə gəli 3 bərabərdir 4. Eynisini bütün hamısında sınasaq, ödəyəcək. Da birbaşa cavabı gəlirəm, 7, 5, 2-nin cəmi bizə verir 14, 14-ün rəqəmləri cəmi, yəni 1 üstə gəl 4 bərabərdir 5. B-ni 5 tapdıq, C-ni 1 tapmışıq, A-nı da 7 tapmışdıq. 7 üstə gəl 5, 12, 1 çıxanda 11. Keçid alaq 7-ci sualımıza. Nənə, nəvələrinin yaşları cəmindən 21 yaş böyükdür. Və yaxud yaza bilərik, canım nənəm. Nəvələrinin yaşları cəmindən 21 yaş böyükdür. 3 il sonra nəvələrinin yaşları cəmindən 18 yaş kiçik olacaq. Nənənin neçə nəvəsi var? Yaş falan soruşmur. Birbaşa neçə nəvəsi var onu soruşur. Baxaq. Yazırıq bura nənə. Bir dənə belə ürək. Bura da yazırıq nəvələr. Neçə dənə nəvəsi var bilmirəm. Ona görə nəvəsini x götürürəm. Bizə deyir ki, nənə nəvələrinin yaşları cəmindən 21 yaş böyükdür. Yəni, x-dan 21 yaş böyükdür. Bura qədər hər şey aladı, hər şey plana uyğundur. Növbət cümlədə deyir. 3 il sonra, 3 il sonra nənənin yaşı 3 yaş artacaq axı. Nənəm qocalır, burada deyirlər var. Nənəm qocaldı, 3 yaş artdı. Oldu, x üstə gəl, 21 üstə gəl, 3. Yəni, x plus 24 oldu 3 ildən sonra. Buradan da qeyd edeyim, 3 il sonra... Nənənin yaşı oldu x plus 24. Bizə deyir ki, 3 il sonra nəvələrinin yaşları cəmindən 18 yaş kiçik olacaq. Nənə nəvələrinin yaşları cəmindən 18 yaş kiçik olacaqsa, deməli nəvələr də nənəsindən 18 yaş böyük olacaq. Yəni, nənənin yaşı x plus 24 deyildi. Bundan 18 yaş böyük nə deməkdir? Üstə gəl 18. Bərabərdir, nəvələrin yaşları cəmi
x plus 42 olacaq. Tapdıq ki, 3 il sonra nəvələrin yaşları cəmi 42 olacaq. Əgər bunlar bərabər sayda artmalıdırlarsa, yəni yaşları bərabər sayda artmalıdır. Çünki 3 il müddətində hər biri eyni yaş qədər artıbdır. 42-ni böləcəm 3-ə, düzgün cavab olacaq 14. Nənənin 14 nəvəsi var ki, 3 ilə hər biri toplamda 42 yaş qədər artıblar. Düzgün cavab oldu C variantı. Keçid alaq 8-ci sualımıza. Şəkildə neçə üç bucaq var? İstəsəm üç bucaqları bir-bir sayaram, amma çox uzun vaxt apardığı üçün qısa həlli yolunu öyrəcəm sizə. Qeyd edirik 1, 2, 3, 4, 5 şəklində. Eynisini yuxarıda da qeyd edirik. 1, 2, 3, 4, 5 şəklində. Yəni 5 hissəyə ayrılıb. 1, 2, 3, 4, 5. Toplasaq aşağıdakı hissəni və yaxud ortadakı və yaxud yuxarıdakı. 1, 2, 3, 4, 5-in cəmi. Bizə verəcək 15. 15-i birbaşa 3 hissədən ibarət olduğu üçün. 2 hissə olsaydı 2-yə vuracaqdım. Yəni 15 üstə gəl 15. Amma 3 hissəyə ayrıldığı üçün 15 vurulsun 3 şəklində yazıram. Düzgün cavab olacaq 45. Yəni D variantı. 9-cu suala baxırıq. 2000 years later. 9-cu suala baxırıq. Hərflərin sırası pozulmuş 5 sözdən 4 arasında məntiqi əlaqə vardır. Fərqli olan variantı seçin. A variantı inşaatçı, B variantı tərcüməçi, C variantı redaktor, D variantı inhisarçı, Y variantı ekvator. Ekvator digərlərindən fərqlənir. Hər biri insanın peşəsini bildirən sözlərdir, yəni insanla bağlı olan anlayışlardır. Ekvator isə bilirik ki, paraleldir. Düzgün cavab oldu Y variantı. Keçid alaq sonuncu, 10-cu sualımıza. Magistraturası təhsil mərkəzində məntiq, informatika, rus və ingilis dili müəllimləri çalışır. Çalışdıqları 3-5-6 saat ərzində 12, 17, 19 və 24 tələbəyə dərs keçirlər. Həmin müddətdə çay, su, qəhvə və meyvə şirəsi içiblər. Hər biri müəyyən bir iş vaxtı işləyib, müəyyən sayda tələbəyə dərs keçib və yalnız bir iş keçiblər. Burada diqqət eləməli olduğumuz nüans odur ki, tələbə sayı 4 nəfərdir. İçkilər də 4 dənədir. Ancaq iş saatı 3 dənədir. Yəni, hər hansısa bir iş saatı təkrarlanacaq. Ümumilikdə, mətnin məntiqi təhlili suallarında bizə 2-dən artıq dəyişən veribsə, yaxşı olar ki, cədvəli 6-6-a quraq. Necə? Yəni, sadəcə fənlərin adını yazıram. Məntiq, informatika, ingilis dili, və rus dili müəllimlər dərs keçir. Yuxarıdan qeyd eləyəcəm saatlarını. Hələ ki, heç nə yazmıram. Nə veribsə, ona uyğun, şərtlərə uyğun davam edəcəm. Aşağıdan qeyd eləyəcəm tələbə sayını. Niyə bu formada qururam cədvəli? Çünki mənə deyir ki, filan qədər tələbə var, filan saat var və içkilər tiplər müxtəlif. Bu tipli qursam cədvəli çox daha rahat olacaq mənim üçün. Nə veribsə şərtdə, ona uyğun davam edəcəm. Buradan da yazıram içkiləri. Baxaq şərtdə bizə nə deyib. Məntiq müəlliminin və 17 tələbiyə dərs keçən müəllimin işə sərf etdikləri vaxt ən az və ən çox deyil. Ən az və ən çox deyilsə, deməli 5 saatdır. Kimlər? Məntiq müəllimi və kimin 17 tələbəsi varsa onlar. Yəni, ya info, ya ingilis dili, ya da rus dili müəllimləri. 5 saat çalışıblar. Hələ ki, bilmirəm hansıdır. Sadəcə qıraqdan qeyd elədim. Not kimi qalsın. Növbət cümlədə deyir. İngilis dili müəlliminin tələbələrinin sayı meyvə şirəsi içən rus dili müəllimi. Artıq özü mənə deyir ki, rus dili müəllimi meyvə şirəsi içir. Onda mən rus dili müəlliminə içki olaraq meyvə şirəsini içirəm. Yazıram. Rus dili müəlliminin tələbələrindən 5 nəfər azdır. İngilis dili müəllimi və rus dili müəllimi. Bizə deyir ki, ingilisdəki tələbə sayı rusdan 5 nəfər azdır. Baxırıq burada 5 fərq hardadır. 1, 12 ilə 17 arasında 5 fərq var, 1 də 19 ilə 24 arasında. Yəni, ya ingilis dili müəlliməsi 12-dir, rus dili müəllimi 17-dir. Ya da ingilis dili 19-dur, rus dili 24-dür. Hansıdır bilmirəm, sadəcə qeyd elədim, bu da not kimi qalsın. Növbət cümlədə artıq müəyyən edəcəyik. Sonra... Qəhvə içən müəllimin tələbələrinin sayı ən çoxdur.
Buradan qeyd edirəm. Kim qəhvə içibsə, ən çox tələbəyə malikdir. Yəni 24 tələbəsi var. Və işə sərf etdiyi vaxt ən az və ən çox deyil. Ən az və ən çox deyilsə, deməli bu 5 saatdır. Biz bilirdik ki, 5 saat işləyən ya məntiq müəllimidir, ya da 17 tələbəsi olan müəllimdir. Burada tələbə sayını zaten bilirəm 24'dür. 17 tələbəyə 24 tələbə tərzdən gətirib yaza bilmərəm axı. Deməli avtomatik 24 tələbə kimə gedir? Məntiq müəlliminə. Məntiq müəlliminin 24 tələbəsi var. İçki olaraq qəhvə içibdir. Və işə sərf etdiyi vaxt 5 saat imiş. Daha sonra buradan mənə aydın olur ki, əgər məntiq müəllimi 24 tələbəyə dərs keçibsə, deməli rus dili müəllimi 24 tələbəyə dərs keçə bilməz. Onda ingilis dilində 19-a dərs keçə bilməz. Artıq ingilisə 12, rus dilinə 17 tələbə qaldı. Bunları da qeyd edirəm. İngilis dilinə 12 tələbə, rus dilinə 17 tələbə. 12, 17, 24 tapılıbsa geriyə nə qalıb? 19. İnformatika müəllimi 19 tələbəyə dərs keçir. Rus dili bilirdik ki, daha doğrusu 17 tələbəyə dərs keçən müəllimin saatını bilirdik ki, 5 saatdır. 17 tələbə rus dilindədirsə, deməli bu da 5 saat imiş. Bunu da tapdıq. Sonuncu cümlədə mənə deyir, su içən müəllim 19 tələbəyə dərs keçir. 19 tələbəyə dərs keçən informatikaydı. İçki olaraq su içib. Qəhvə, su, meyvə şirəsi varsa, bura qaldı çay. Və onun iş saatı 6-dan azdır. 19 tələbəyə dərs keçən müəllimin iş saatı 6-dan azdırsa, 6-dan az ya 5-dir, ya da 3-dür. Baxıram ki, 5-lərin ikisini də istifadə eləmişəm. Deməli, geriyə qalacaq 3 saat. 3, 5, 5-dirsə, burada düşdü 6 saat. Artıq cədvəlim tam tamamlandı. Sonda mənə deyir, verilənlərdən istifadə edərək məntiq, informatika, rus və ingilis dili kodlarını da verib həmçinin. Müəllimlərinin, tələbələrinin sayını artma ardıcılığı ilə sıralayın. Artma ardıcılığı, yəni ən azdan ən çox. Ən az ingilis dilidir. İngilis dilinin kodu 4-dür. Daha sonra tələbə sayı ən az rus dilidir. Rus dilinin kodu 3-dür. Sonra gəlir informatika. İnformatikanın kodu 2-dir. Və sonda məntiq 24 tələbə ilə 1-ci. 4, 3, 2, 1. Düzgün cavab oldu. Y variantı. Bugünlük bu qədər. Ümid edirəm ki, video sizin üçün faydalı olub. Növbəti görüşlərdə görüşərik. Özünüzə yaxşı baxın. Uğurlar.